Şirkətlər tərəfindən ayrılan ödənişli xəstəlik günləri Z nəslinin işçiləri tərəfindən daha çox istifadə olunur. 300 mindən çox Amerika Birləşmiş Ştatının şirkətlərinin istifadə etdiyi HR platformasının məlumatına görə, son ildə Z nəslindən olan işçilərin təxminən 30%-i xəstəlik məzuniyyəti götürüb. Ekspertlər Z nəslinin şirkət hesabına xəstəlik günlərinin sadəcə fiziki xəstəliklərə deyil, həm də depressiya, halsızlıq, tükənmə kimi fizioloji problemlərə də şamil edilməli olduğunu dərk edir. Statistik göstəricilərin bu qədər yüksək olmağın tək səbəbi onların fiziki xəstəliklərə deyil, həm də psixoloji problemləridir, deyə mütəxəssislər qeyd edir. Mütəxəssislər eyni zamanda böyük şirkətlərində əməkdaşlarının fiziki və emosional sağlamlığına daha həssas yanaşdığını müşahidə etdiklərini bildirib.